bəzi hallarda insanların əmək haqları verilmirdi. Ödəniş kartları icra başçıları tərəfindən qanunsuz olaraq götürülürdü və mənimsənilirdi və s. Belə siqnallar ciddi şəkildə araşdırılmışdır və bu və buna oxşar cinayətləri törədənlərə qarşı çox ciddi cəza tədbirləri tətbiq edildi və mən bütün yerli icra orqanlarının nümayəndələrinə xəbərdarlıq etmişdim. İndi isə onların bir neçəsi məsuliyyətə cəlb edildi. Keçirilmiş xüsusi əməliyyatlar nəticəsində onların cinayətləri tam sübuta yetirildi. Əlbəttə ki, indi istintaq gedir, məhkəmə prosesi olacaqdır, ancaq video görüntülər hər şeyi açıq-aydın göstərir. Bu biabırçı kadrlar, bu biabırçı davranış bizim üçün böyük ləkədir. Mən bu adamlara etibar eləmişəm. Mən bu adamları vəzifəyə təyin eləmişəm. Və vəzifəyə təyin edilərkən bir çox tapşırıqlar vermişəm, bir çox tövsiyələr vermişəm. Onların arasında ən vacib ki, get təmiz işlə, rüşvət alma, vətəndaşlara kobudluq göstərmə, təkəbbürlü olma, vətəndaşlara dayaq ol, arxa ol, get kəndləri gəz, get bütün vətəndaşlarla ünsiyyətdə ol. Amma nəyi görürük? Onu görürük ki, bütün bu tapşırıqlara rəğmən bəzi yaramaz icra başçıları həm özlərini, həm bizim iqtidarımızı biabır eləyiblər. Onların alçaq hərəkətləri ümumi qınaq obyektinə çevrilir. Onların dövlət mülkiyyətinin talaması, sahibkarların incidilməsi, sahibkarlardan pul almaq, hər bir təyinata pul almaq, məktəb direktorlarından aylıq haqq almaq, xəstəxanalardan aylıq haqq almaq bu allahsızlıqdır. Və onlar bu cinayətlərə görə cavab verəcəklər. Biz işsiz qalan vətəndaşlar üçün şərait yaradırıq ki, onlar evinə çörək pul aparsın. O da böyük məbləğ deyil, minimum əmək haqqı səviyyəsindədir. İndi minimum əmək haqqı artıb, ona görə bu vətəndaşlar daha böyük məbləğ alırlar. Amma bu pullar mənimsənilir. Yaxud da ki, bəzi hallarda, bax son Neftçala rayonunda baş verən cinayətkar hadisəyə görə mənə məlumat verildi. Öz təsərrüfatlarında ödənişli işlə təmin edilən 73 nəfəri işlədirdi. Qul kimi, nökər kimi. Bu nədir? Ağadır, bəydir, xandır. İndi bütün ölkə ona nifrət edir. Onun o biabırçı hərəkətlərinə görə, onun və onun kimilərinin biabırçı hərəkətlərinə görə. Və hamı bilsin ki, bundan məsələ bitməyəcək. Birinci hadisə oldu, eşitmədilər. İkinci hadisə oldu, eşitmədilər. Neçəsi həbs olunmalıdır ki, bunlar öz çirkin əməllərdən əl çəksinlər. Və bu proses davam etdiriləcək və hamı üçün də dərs olmalıdır. Ona görə bu biabırçı hallarla bağlı daha ciddi addımlar atılacaq.